Məmməd Zəhrabad rayonu Mirzə Ələkbər Sabir küçəsində yaşayan Məmmədova Şəmalə böyük qızım. Alimentlə bağlı şikayətimi bildirmək istəyirəm. Mən 2014-cü ildə keçmiş həyat yoldaşım Ağayev Əli Əvəzoğlu'nda ayrılmışam və 2014-cü ildən 2016-cı ilin əvvəlinə kimi mənə hər ay 100, mənim iki uşağıma, övladıma 120 manat aliment kəsilib. Və baxmayaraq 2014-cü ildə, 2016-cı ilin əvvəlinə kimi 30-40, uzağı 50 manat aliment alırdım. 2016-cı ilin əvvəlindən ta ki bu günə kimi heç mi onu da vermir, ödəmir o insan. Dəfələrlə məhkəməyə gedirəm. Məhkəməyə gedərkən də çox peşman olurum həqiqətən də. Yəni mən hər dəfə iki övladım var. İki övladıma 120 manat pul kəsilib. İki övladım var. Oğlum xəstədir, sudurğa, ağır xəstədir, travma keçirib. Özüm xəstə qadınam. Yəni əməliyyat olunmalıyım. Neyse, sözüm onda yox. Mən onu demək istəyirəm ki, yəni keçən il avqust ayında getdim Cəlilabad rayon məhkəməsinin sədri Məlikov Ələkbərov ya Əkbərov Ələkbər Məlikoğlu qəbuluna getdim. Mən dedim ki, mən alimenti ala bilmirəm, mənim işimə baxılsın. Yoxsa mən işçilərinizə şikayət eləyəcəm. Mən və deməyimə də həqiqətən də peşman oldum. Mən dedim ki, sən nə bilim get hara şikayət eləyirsən elə. Sən kimlər, qadınlar Azərbaycanda çoxdur, sən əxlaqsız qadınsa, sən şalvar geyinirsən, saçın rəngin düzəldirsən, nə telefon işlədirsən. Telefonu bir dəqiqə hamı işlədir. Şalvar, qadınların hamısı şalvar geyinir. Bunun nəyə əxlaqsız olur ki? Mən alimenti tələb eləyirəm. Mən deyir ki, nə qızışırsınız, nə bilim, siz də mənim bağışlayın ifadəmə görə deyir, qızışırsınız, qarnınıza uşaq qoyursunuz, sonra boşanıb aliment istəyirsiniz. Hara gedib deyir, cəhənnəm olsan ol mənim deyir. Mənə həqiqə axranzaq gətirdilər, polisi gətirdilər, dedilər, səni bir dəqiqə atdıracam içəri. Sən bizdən alimin tələb edirsən. Mən lap nə geyinirəm, nə işlədirəm, onların nə dəxlisi var. Mən qanunu, mən alimentimi istəyirəm. O aliment mənim övladlarıma düşür. Mənim özümə düşmür. Yəni, o vaxtından yəni, mənim aliment, uşaqlarımın alimenti ödəmir. Hər gün özüm xəstə gündə hər gün gedirəm alimentimi istəməyə. Mən icraçı bu işə baxan Əhmədov Elşad İdman oğlu mənə telefon tutdu qulağına. Nəmi güvəl kimlərsə söhbət eləyir. Mənə deyir, önü deyir, keç sən həyat yoldaşı tut gətir, biz o pulu alaq. Xeyr ola, mən niyə tutub gətirməliyəm? Siz bu işə baxmışsınız, siz tutub gətirməlisiniz də. Gedirəm icraçın rəisi Şöhrət müəlliməm. Şöhrət müəllim də hər gün düzələr, sabah düzələr, bir gün düzələr, belə-belə başıma düz bir il, 6 aydır mən aliment üzü görmürəm. And olsun Allah, özüm xəstə. Day, biabır olmuşam ora getməkdə. Getməyimə peşman oluram. Görürlər mən kimsəsizəm, qardaşım yox, yoldaşım yox, qabağa düşəm. Baxılmır. Baxılmıram, Allah and olsun, öz gözlərimlə görmüşəm. Gəlindir yanında, atasını gətirir, qardaşını gətirir, imkanlı cib çeşkası altında gəlir, vərəqin arasına pul qoyur, verir, deyir ki, bu işə bax, sıracı baxırlar. Amma o tabu ki, o insanın yoldaşı alkaş deyə, onu gətizdirirlər. Yaxşı, tutaq ki, mənim də yoldaşım alkaşdır, mənim də yoldaşımı gətizdirir alimentalında. Niyə belə? Nəyə görə? Cəlilabadda nəyə görə qanun yoxdur? Nəyə görə? İnsan nəyə görə peşman olmalıdır getdiyimə? Bax, bu deyir. Ədliyyə Nazirliyinə dəfələrlə zəng eləmişəm. Mehriban xanım fonduna zəng eləmişəm. Bakı şəhəri prokuraturaya dəfələrlə məktub yazıb göndərmişəm. Bura 102-yə müraciət eləmişəm. Haralara dayı müraciət eləmişəm. Xeyri görmürəm. Onlar bura məktub yazıb yollayır. Bunlar da yalandan məlumat verir ki, onun yoldaşı alkaşdır, piyanistkadır, pulu ala bilmirik. Alkaşdır, nə olsun? Mən pulumu istəyirəm. Alimentimi istəyirəm. Mən xəstəyəm. Övladım xəstədir. Gələcəyin əsgəridir. Mənim övladım and olsun Allah səhərə kimi yatmır. Mən pulumu istəyirəm. Mənim
nəyə görə işçiləri mən elə qarşılayır? Kaş ki, gizlin bir kamera olaydı. Görəydilər ki, insanları necə qarşılayırlar, necə rəftar, insanlar necə rəftar edirlər. Dünən Cəlilabad rayonuna cənab prezidentimiz İlham Əliyev gəlib. Onu mamama məktub yazıb verdim ki, aparıb ona versin. Buranın polisləri bildi nəyə görə, qoymadılar. Mindirdilər, maşına gətirdilər, evə atdılar. Nəyə görə? Niyə? Mən nə qayırmalıyam, nə inəməliyəm? Qalmışam əlatsız, çarəsiz. Bir dənə o yola qalmışam ki, alın dostun Allaha, məhkəmənin həyətində benzin töküb özümü yandıraq. Başqa əlacım yoxdur, xahiş edirəm. Mən köməli eləyin. Mənim həyatı yoldaşım alkaş deyil, piyanista deyil. Tutaq ki, deyə alkaşdır. Mən alimentimi istəyirəm. Cəmaatın işini necə düz qoş eləyirlər, ziblərindən çıxardıb verirlər. Mən də elə eləsinlər. And olsun, elə günüm olub, bir maat tapmamışam çörək almağa. İşığımız günlərlə sönüb, pul tapmıram ki, karda film işığı yansın. Yəni, bu vəziyyətdə dolanıram. Xahiş edirəm, mənim bir köməli eləyin. Göydə Allah yerdə siz. Ümidim bir dənə sizə qalıb. Mənim köməliyim o alimenti alın. Siz də mən başa düşün. Nəysə sizi mən bu dəqiqə elə vəziyyətdəyəm ki, xəstəyəm. Əl-ayağım əsir. Özünü zorla saxlayıram. Danışa-danışa özünü zorla saxlayıram. Qurban olun mənim köməliyim. Sizi narahat elədiyimə görə çox sağ olun. Mən onu demək istəyirəm ki, qanunu Cəlilabad rayon məhkəməsində müraciət edin, bu işə baxasın, alimenti versinlər. Çox sağ olun.